Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve salatu ve selamu ala Resulillahil amin ve ala alihi tahirinel masumin. Ve la'nu daim ala a'daihim ve munkeri fezailihim ve gasibi hukukihim ecma'in. Minel ana ila yevmiddin. Rabbi şrah li sadri ve yessir li amri ve hlul ukdeten min lisani yefkahu kavli. Usikum ve nefsi bi tekvallah ve nezmi emrikum. İnşallah hem size hem özüme İlahi təqvaya riayət eləməyi tövsiyə edirəm gizlində və aşkarda Allahdan qorxub, Allahın halalın halal, haramın haram bilək. Yadınızda olarsa biz keçən cümələrdə Allaha bəndəlik barəsində danışırdıq və qeyd elədik ki, insanın yaradılış hədəfi insanın Allaha bəndə olmasındadır və ibadət və bəndəlik arasında fərqi də vurğuladıq. Ki, ola bilər bir insan abid olsun, ibadət eləyən olsun, amma bəndə olmasın. Namaz qılar, oruç tutar, amma ola bilər bəndəlik olmasın. Yəni Allahın hökmlərin qeyd şərtsiz qəbul eləməsin. Sadəcə özünə xoş gəlir deyə oruç tutur, özünə xoş gəlir deyə namaz qılır, özünə xoş gəlir deyə həcc ziyarətinə gedir. Deməli, məsələ çox ciddidir və Allah Quran-ı Kərimdə buyurur ki, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْإِنْسِ إِلَّا لِيَعْبُدُونِ İnsan və cinləri yaratdım, mənə bəndəlik eləsinlər, mənə bəndə olsunlar. Yaradılışın hədəfi insanın ibadət eləməsi deyil, bəndəlik eləməsidir. Və bəndəliyin nəhayət hədəfi də yenə qayıdır insanın öz mənafiyinə və xeyrinə ki, inşallah gələn cümələrdə bu barədə danışacağıq. Və keçən cümədə yadınızda olarsa biz danışdıq ki, insanın Allaha qul olmasının mənası nədir? Biz dedik, qul bizim dilimizdə hazırda istifadə elədiyimiz ifadələrdə xoş olmayan, mənfi yüklü sözlərdəndir. Birinə desən ki, sən qulsan və yaxud da qulluq üçün yaradılıbsan, biraz narahat ola bilər. Narahatlıq keçirdə bilər ki, mən qul deyiləm, Allah məni azad yaradır, mən insanam filan. Amma keçən cümədə biz dedik ki, insanın Allaha qul olması əslində elə insanın istəyidir. İnsan azad olmaq istəyirsə, yolu Allaha qul olmaqdan keçir. İnsan əgər hər şeyin onun qarşısında müti olmasını istəyirsə, yolu insanın Allaha qul olmasında keçir. İmam Sadiq əleyhissalam buyurur ki, Mən əbədəllah, əbədəllahu ləhu kullə şey. Hər kim Allaha bəndə olsa, Allah hər şeyi onun qarşısında bəndə eləyər. Hər şeyi ona tabi eləyər. Necə ki, Quran-ı Kərimdə buyurur, وَسَخَّرَ لَكُمْ مَا فِي السَّمَاوَاتِ وَمَا فِي الْأَرْضِ Yerdə göydə olanların hər birini Allah sizin üçün ram elədi. Bu öz yerində. Bu günləri istəyirəm biraz daha bu mövzunun üstündə qalaq ki, bəs nə eləyək? Bu qulluğumuzu, Allaha qul olmağımızı dərinləşdirək, abidlikdən çıxaq. Bu günə qədər insanları biz dəvət edirik ki, abid olun, amma bu günlər deyirik ki, yox, artıq abidlikdən çıxaq, təkcə namazı hədəf bilməyək, orucu hədəf bilməyək. Lazım olan mövqeyi tutmaq, Allah istəyən formanı almaq önəmli və zəruridir. Təbii ki, namaz, oruc da öz yerindədir. Yəni, insanın heç bir halında namaz onun boynundan götürülmür. Və yaxud da oruc onun boynundan götürülmür. Oruc tuta bilmirsə bir adam, onun əvəzində, məsələn, müəyyən tədbirlər görür. Müəyyən məbləğdə bir şeylər möhtac ehtiyaclı adamlara verir. Yəni, bütünlükdə sənin boynundan oruc götürdü deyə bir şeyimiz bizim yoxdur. Və insan heç eləyənməyəndə əstəğfirullah Rəbbi və tubu ilə eləyir. Amma indi məsələn 3 il, 5 il insan oruc tuta bilmədi. 10 ildən sonra yaxşı müalicə oldu, vəziyyəti düzəldi. Artıq onun orucları tutması ehtiyat vacibi əsasən təzədən tutmalıdır. Yəni onsuz da istəyirəm bunu deyəm, onsuz da insan ibadətdən xali deyil, mütləq ibadət eləməlidir. Amma insan təkcə ibadət üçün yaradılmayıb. Və bunu düşünmək lazımdır. Necə eləyək biz bunu anlayaq? Bunun üçün birinci növbədə tövhidi anlamamız lazımdır. Bugün bizim ən yaralı yerlərimizdən biri budur ki, biz cəmiyyət olaraq tövhid barəsində
anlayışımız azdır. Bizim tövhiddən bildiyimiz elə fəqət budur ki, Allah birdir, iki deyil. Bundan o yana bir şey bilmirik. Halbuki Allah birdir, iki deyil götürəndə düzdür. Amma bunun mənası, bu birdir, iki deyildən sonra gələnlər, ondan sonra nəticə nə olacaq, bu barədə bir məlumatımız yox. Halbuki tövhid bizim əqidəmizin əsasını təşkil edir. Peyğəmbər önəmlidir. Niyə? Çünki Allah onu təyin edib deyə önəmlidir. İmamlara biz bu qədər məhəbbət bəsləyirik. Niyə bunlar bu qədər hörmət olunurlar? Niyə bunların bu qədər məqamlarından danışılır? Çünki Allahın vəlisidirlər. Əgər məsələn qeyri-məsumdan, tutaq ki, Həzrət Əbəlfəz əleyhissalam 14 məsumdan biri deyil. Amma bu qədər bizim aramızda hörməti var, izzəti var. Ona görədir ki, bu Allahın qarşısında öz acizliyini etiraf eləyib deyə dəyərlidir. Yəni, hər şey Allahın ətrafında dövr eləyir. Hər şey tövhid prinsipinin əhatəsində dövr eləyir. Biz isə nəticədə görürük. Amma əsas ana qaynaqdan kənarda qalmış. Tövhid bizim yaralı yerimizdir ki, biz tövhid barəsində məlumatımız çox azdır, həddən ziyadə azdır və müxtəlif qruplar, müxtəlif cərəyanlar da insanın bizim bu zəif yerimizdən vururlar ki, bizim tövhidlə bağlı avam insanların elədiyin bizim əqidəmiz kimi cəmiyyətə sırrayırlar. Bəs önəmli buradadır ki, biz tövhidi anlamalıyıq, başa düşməliyik. Bunun üçün neçə dənə yol var, onun bir də təfəkkür. İnsan təfəkkür eləyib o tövhidin həqiqətinə çatmalıdır. Düşünməlidir. İnsanın başqa varlıqlardan fərqləndirən onun düşüncə sahibi olmasındadır. Allah Quran-ı Kərimdə neçə yerdə deyir: "İn kuntum ta'qilun, la'allakum ta'qilun, la'allakum tetefekkerun." Bunlar düşünmürlərmi, düşünməzlərmi? Ağıllarını işlətmirlərmi? Bu və digər bu məzmunda, yəni düşünməzlərmi və yaxud da düşünsünlər deyə ifadələrin fərqli ibarələrlə Quran-ı Kərimdə Allah bəyan edib bildirir. İnsanın düşünməsi onun başqa varlıqlardan fərqləndirən ən önəmli xüsusiyyətidir. Düşüncə ilə qılınan 2 rəkət namaz, düşüncəsiz qılınan 70 rəkət namazdan əfzəldir, Peyğəmbər əleyhissalam buyurur. İnsan düşünə və düşüncəsinin nəticəsi və məhsulu olan ibadətin Allah yanında böyük dəyəri var. İnsan düşünməlidir. Bütün məsələlərdə düşünməlidir. Biz elə bilməyək ki, bir insan dini məsələni elə kim nə dedi, o dərhalda qəbul eləməlidir. Xeyr. İstər tövhid məsələsi olsun, istər nübüvvət məsələsi, istər imamət məsələsi, istər məad məsələsi olsun. Bunların hər biri düşüncə tələb eləyir. Elə filan kəs dedi deyə qəbul eləmək olmaz. İnsanın özünün ağıl süzgəcı olmalıdır və düşünməlidir, özü yəqinə çatmalıdır. Usulüddin məsələlərində ki, təqlid yoxdur, filan alim deyir, deməli mən bunu qəbul eləyirəm ki, Allah var, nauzubillah, desə yoxdur, deməli mən qəbul eləmirəm. Usulüddində təqlid yoxdur. İnsan özü düşünməlidir. Hətta Həzrət Əli ibn Əbi Talib əleyhissalamın bir kəlamı var. Çox insanı titrədən bir kəlamdır. Həzrət buyurur ki, hər sözü dəlilsiz qəbul eləyən insan insanlıq libasını əynindən çıxardır. İnsanlıq libasını soyunub. Yəni, insan dəlilsiz olaraq qəbul eləyə bilməz. Mütləq dəlil axtarmalıdır. Bəli, burada bir məqamı aydınlaşdırmaq yerinə düşər. Məsələn, mən deyirəm, hər bir şeyin insan düşünməlidir, dəlili olmalıdır, nəticə səbəbi olmalıdır o işi görməyə. Bəzən də hər şeyin dəlilini tapa bilmirik. Amma o müraciət elədiyimiz ünvanın dəlili mütləq tapılmalıdır. Görəsən düz deyir, səhv deyir. Öz nəfsinə uyğun olanı, xoş olanı deyir, yoxsa haqq, həqiqəti olanı deyir. Görəsən Peyğəmbər düzdür, yoxsa yox. Peyğəmbər yalan danışa bilər, yoxsa yox. Peyğəmbər səhv eləyə bilər, yoxsa yox. Bunları insan özü üçün aydınlaşdırmalıdır. Ondan sonra Peyğəmbərin dediyi sözü bəli, qeyd şərtsiz qəbul eləyəcək. Çünki əvvəl o əqidənin əslin, kökün düşüncə və məntiq əsasında qəbul edir. Çox mühüm məsələdir insanın düşünməsi. Quran-ı Kərimdə Allah bir dəstə insandan buyurur ki, bunlar cəhənnəm əhlidirlər, səbəbin deyir.
Niyə bunlar cəhənnəm əhlidir? Ləqəz zərə'nə li cəhənnəmə kəsirən minəl cinni vəl ins. İnsanlardan və cinlərdən bir çoxunun axır aqibəti cəhənnəm olacaq. Bunlar cəhənnəm üçün yaradılıblar. Niyə? Ləhum qulubun la yefqahuna biha. Qəlbləri var, lakin qəlbləri ilə anlamırlar, düşünmürlər. Ləhum a'yunun la yubsiruna biha. Onların gözləri var, amma gözləri ilə görmürlər. Ləhum azanun la yasmauna biha. Qulaqları var, amma qulaqları ilə eşitmirlər. Yəni bu nədir? Ola bilər bir insanın qəlbi də var, gözü də var, qulağı da var, zahirən də eşidir, heç bir tibbi cəhətdən problemi yoxdur. Amma bir insanın əgər həqiqəti görən gözü, həqiqəti eşidən qulağı, həqiqəti həzm eləyib qəbul eləyən qəlbi yoxdursa, Allah Qurani-Kərimdə buyurur: "Ulaikə kəl-ənam." Bunlar dörd ayaqlı kimidir. Ardıca buyurur: "Bəlhum ədəl." Bəlkə ondan da aşağıdırlar. Ulaikə humul gafilun. Qəflətdə olanlar bunlardır. Ərəf surəsi 179-cu ayə. İnsanı başqa canlılardan fərqləndirən onun düşüncə sahibi olmasıdır. Tövhid düşüncənin məhsuludur. Yəni insan düşünüb tövhidi qəbul eləməlidir bu mənada. İnsan anlamalıdır ki, malik, mütləq mülkün sahibi Allahdır. Baxsın, çox az bir zaman kəsimində ekskursiya eləsin zamana, görsün ki, kim sahib olduqlarına axıra qədər sahib olur. Hansı peyğəmbər, imam, məsum, arif, nə bilim, kəramət sahibi, sıravi insan. Hamı müəyyən mənada istifadə edir, o mülk ona etibarı verilir, müvəqqəti verilir, imtihan olunur. Kimi imtihandan uzaq çıxır, kimi də imtihandan kəsilərək dünyasını dəyişir və əbədi yeri müəyyənləşdirir. İnsan Allaha qul olmaq istəyirsə, birinci düşünməlidir, dünyada baqi olan kimdir, əbədi qalan kimdir? Bunu aydınlaşdırmalıdır özü üçün. İmam Sadiq əleyhissalam buyurur ki, bir evin yanından keçəndə təfəkkür eləyəsən. Hanı bu evin sakinləri, hanı bu evin bənnaları, hanı bu evin həyətində böyüyən uşaqlar. Bir zamanlar bir həyətlərdə görürsən nə qədər qələbəlik olarmış, insanlar gəlib gedib, o həyətin uşaqları artıq onların çoxu dünyasını dəyişib, uşaqlar özləri böyüyüb, hərəsi bir yerə gediblər, hərəsi belə deyək, övlad uşaq sahibidirlər. Bunlar hamısı insanı düşündürən məsələlərdir. Və müəyyən bir zamanın içərisində də bunların hamısı yox olacaq, yeni nəsil gələcək. Bunlar insanı əbədiyyətə bağlayır ki, dünyada nə varsa kullu mən əleyhə fan, hər nə varsa dünyada yer üzərində hamısı fanidir və yəbqa vəchu rabbikə zülcəlal vəl ikram. Allah isə əbədi Allah. Tarixin əvvəlinci nöqtəsindən ta bugünkü günümüzə qədər hər dövrdə Allah olubdur. Haqdır, indi kimi düz başa düşüb, kimi səhv başa düşüb, amma Allah inancı var. Allah öz varlığını qoruyub saxlaya bilibdir. Amma ondan yerdə qalanlar hamısı unudulub gedib. Ona görə təfəkkür çox önəmlidir. İnsanın Allaha bəndəlik eləməsinin əsas amillərindən biri insanın təfəkkür əhli olması. İnsan iş görəndə düşünməlidir. Bunu kiməsə xatir eləyim, yoxsa Allaha xatir? Hansının qazancı daha çoxdur? Əgər insan kiməsə xatir bir əməl eləyərsə, o kimsə dünyasını dəyişənə qədərdir onun işi. Hətta çox vaxt olubdur, birinə yaxşılıq eləyibsiz, yaxşılığın cavabında qat-qat ondan pis əvəz alıbsınız. Bəlkə olmayıb belə. Belədir. Amma Allahdır ki, insanın əməllərinin müştərisidir və insanın eyibli əməllərinə yüksək qiymət verir. Bir alim deyirdi ki, dünyanın bazarında belədir. Həmişə alan istəyir ki, malın eyibli tərəflərin qabartsın, qiyməti aşağı alsın. Hər yerdə belədir. Amma deyir, ilahi bazarlıqda, Allahın bazarlığında belə deyil. Allah insanın eyibli malın baha qiyməti alır. Çünki öz yaratdığıdır. Ona görə insanın bəndəliyində birinci yol insanın düşünməsidir. Kimlərəsə xatir yox, Allaha xatir. Çünki kimlərsə müəyyən zaman içərisində fikrindən dönəcək. Müəyyən zaman maraqlar toqquşacaq adamla, dost düşmən olacaq, düşmən dost olacaq. Bunlara xatir iş görmək olmaz. İşi ona xatir görərsən ki, o əbədi və
əzəlidir. Buna görə də bu məsələdə diqqətli olmaq lazımdır və insan təfəkkür eləməlidir. Yerin, göyün quruluşu barəsində təsəvvür eləməlidir. Təsadüfi deyil ki, gecə namazından əvvəl müstəhəbdir insan bunu oxusun. İnnə fi xalqis semavati vel arz və ixtilafil leyli ven nahar laayatin liulil absar. Gecənin, yerin, göyün yaradılışında, gecə ilə gündüzü bir-birinə əvəz eləməsində ağıl sahibləri üçün nişanə var. Müstəhəbdir gecə namazından əvvəl çıxasan göylərə baxasan, ulduzlara baxasan, bu ayəni oxuyasan və deyəsən ki, Rəbbənə ma xalaqta haza batila. Sən bunu batil yerə, məqsədsiz yerə, boş yerə yaratmayırsan. Subhanəkə fəqinə əzabənnar. Sən hər bir eyb və nöqsandan paksan və bizi oddan qoru. Yəni gecə namazının kökündə təfəkkür dayanmalıdır. Günorta məscidə gələndə təfəkkür dayanmalıdır. Niyə mən namaz qılmalıyam? Hərcə namazı götürüb qiblə səmtinə sərəndə bunu düşünün ki, niyə mən namaz qılmalıyam? Əgər bu düşüncə ilə, bu məntiqlə namaz qılarıqsa, o zaman çox keyfiyyətli namaz qılarıq. Allah inşallah hər birimizi düşüncə əhlindən qərar versin inşallah. Bismillahirrahmanirrahim. İnna a'teynâkel kevser fesalli li rabbike venher inne şâniyeke huvel ebter. Sadakallahul aliyyul azim.